Bu videoda verilmiş regresiyada qalıqların işarələnməsi və onun göstərdiyi məlumat barədə danışacağıq. Burada kifayət qədər sadə kiçik kvadratlar regresiyası var. Biz 4 nöqtəni uyğunlaşdırmağa çalışacağıq. Əvvəlki videolarda biz ən kiçik kvadratlar üsulunun bərabərliyi haqqında danışmışdıq. İndi isə bütün bu nöqtələr üçün qalıqları işarə edək. Qalıq nədir? Xatırlayaq ki, verilmiş nöqtədəki qalıq həqiqidən gözlənilənin çıxılmasıdır. Bunu necə daha aydın etmək olar? Buradakı nöqtə üçün qalıq nədir? Bu nöqtədə x 1 olduqda y-ın həqiqi qiyməti də 1-ə bərabər olur. Lakin x 1-ə bərabər olduqda gözlənilən bu kiçik kvadratlar üsuluna əsasən 2,5 vurulsun, 1 çıxılsın, 2 kimi olur. Bu isə 0,5-ə bərabərdir. Beləliklə, bizim qalığımız 1 çıxılsın 0,5 olur. Beləliklə, bizim qalığımız müsbət 0,5 olur. Bu nöqtədə qalıq 0-a bərabərdir. Burada həqiqi elə gözlənilendir. Bu nöqtə üçün isə həqiqi x2-yə bərabər olduqda y2-dir. Gözlənilən isə 3-dür. Bizim buradakı qalığımız həqiqi y bərabərdir 2 olduqda x bərabərdir 2 olur. Gözlənilən 2 vurulsun 2,5 çıxılsın 2 bərabərdir 3. Bu 2 çıxılsın 3 olacaq, yəni qalıq mənfi 1-ə bərabər olur. Burada isə qalığımız həqiqidir. X bərabərdir 3 olduqda 6-dır. Gözlənilən isə x bərabərdir 3 olduqda 5,5-dir. 6 çıxılsın 5,5, müsbət 0,5 edir. Bunlar qalıqlardır. Bəs bunları necə işarələmək lazımdır? Biz oxları çəkirik. Burada etsən daha yaxşı olar. 1, 2 və 3. Gəlin baxaq, maksimum qalıq müsbət 0,5-dir. Minimum isə mənfi 1-dir. Bu 0,5, mənfi 1 ola bilər. Mənfi 0,5, mənfi 1, bu mənfi 1-dir. Bu isə 1-dir. X bərabərdir 1 olduqda qalıq neçə olur? Həqiqi qiymət 1 idi. Gözlənilən 0,5 idi. 1 çıxılsın 0,5, 0,5-ə bərabərdir. Bunu burada, bunu da burada işarə eləyə bilərik. Qalıq 0,5 olur. X bərabərdir 2 olduqda bizim 2 məlumat nöqtəmiz olur. Birincisini buraya yazacağım. 2, 3 nöqtəsində qalıq 0-a bərabərdir. Beləliklə, onlardan biri üçün qalıq 0-dır. Digərində isə qalıq mənfi 1-dir. Bunu başqa rənglə işarə edeyim. Digəri üçün isə qalıq mənfi 1-dir. Onu da buraya işarə edə bilərik. Bu, sonuncu nöqtədə isə qalıq müsbət 0,5-dir. Bu isə belədir. Burada indi yaratdığım qrafikə baxaq. Burada hər bir x üçün müvafiq nöqtəmiz var. Biz qalığı əsasən nöqtəni xəttdən yuxarıda ya da aşağıda işarə edirik. Bu, qalığın işarələnməsi adlanır. İndi belə bir sual yaranır ki, niyə görə insanlar belə bir şeyin yaradılmasında vaxt sərf ediblər? Cavab isə regresiya xəttinin yuxarı yaxud aşağı sürüşməsindən asılı olmayaraq, bu sizə uyğunluğun nə dərəcə yaxşı olduğunu görməyə yaxud xəttin dəyişənlər arasındakı asılılığı nə dərəcədə yaxşı göstərdiyini izah edir. Ümumi yanaşma isə siz nöqtələrin xəttdən yuxarıda və aşağıda bərabər yaxud qeyri-bərabər paylanmış olduğunu görürsünüz. Burada heç bir meyli ayırt etmək mümkün deyil. Buna görə də xətt məlumatlar üçün yaxşı modeldir. Əgər hansısa növ meyli görürsünüzsə və qalıqların buna bənzər yuxarı qalxan meyli varsa, yaxud yuxarı və aşağı meyllənirsə, ya da tamamilə aşağı meyllidirsə, deyə bilərsiniz ki, bu xətt düzgün ifadə etmir. Bəlkə də qeyri-xətti modeli seçməli idik. Başqa necə qalıqları işarələmək olar? Gəlin bunları araşdıraq. Burada regresiya xətti mövcuddur. Burada isə müvafiq qalıq nöqtələri var. Burada görünür ki, qalıq müsbətə doğrudur. Həqiqi qiymət isə xəttdən bir qədər yuxarıdadır. Onu isə burada görürsünüz. Bu isə daha da müsbətdir.
Bizim indi baxdığımız nümunədəki kimi bu qalıqlar xəttdən yuxarı və aşağıda bərabər şəkildə paylanmışdır. Burada heç bir meyil nəzərə çarpmır. Buradakı xətti model, xüsusilə də bu regresiya xətti bu məlumat üçün çox yaxşıdır. Lakin, əgər bunun kimi bir şey görsək, digər hal yaranır. Sadəcə, qalıqların işarələrinə baxsam, onlar bərabər paylanmış kimi görünmür. Burada bir növ meyil varmış kimi görünür. Aşağı düşürəm, sonra yenə yuxarı qalxıram. Buna bənzər bir şey görürsünüzsə, X oxundan aşağı düşürsünüz və yuxarı qalxırsınızsa, bu o deməkdir ki, xətti model tam da uyğun olmaya bilər. Bəlkə də qeyri-xətti model olmalıdır. Qeyri-xətti model verilmiş məlumata daha çox uyğun gəlir. Yaxud da Y və X arasındakı əlaqə qeyri-xəttidir. Bunu düşünməyin digər bir yolu isə, əgər çoxlu qalıqlarınız olarsa və onlar X oxundan xeyli uzaqda olarsa, bu zaman deyə bilərsiniz ki, elə də yaxşı uyğunluq deyil. Əgər burada R qiymətini hesablasanız, bu müsbətə yaxın olar, lakin 1-ə yaxın olmaz.